Dövlət təhlükəsizlik xidmətinin keçirdiyi əməliyyat nəticəsində saxlanılan Ağstafa rayonunun sabiq icra başçısı Nizaməddin Quliyevin ailə üzvləri də vəzifəli şəxslərdir. İqaz xəbər verir ki, Qafqaz İnfo'nun əldə etdiyi məlumata görə Nizaməddin Quliyevin bir oğlu Ramin Quliyev Nərimanov rayon məhkəməsinin hakimidir. Məlumata görə, Ramin Quliyev 1978-ci ildə anadan olub, 2001-ci ildə hüquq sahəsində fəaliyyətə başlayıb. İlk olaraq 6 il Bakı Apellyasiya Məhkəməsində, sonra isə 3 il Suraxanı rayon məhkəməsində katib işləyib. Növbəti 3 il ərzində isə Ali Məhkəmədə nəzarətçi olub. 2013-cü ildən Nərimanov rayon məhkəməsində hakim işləyir. Digər oğlu Ramal Quliyev isə Baş Prokurorluğunun Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində müstəntiqdir. O bir müddət əvvəl banklardan birinin Mingəçevir şöbəsində rəhbər vəzifə tutub. Ramal Quliyevin adı da atası kimi mətbuatda mütəmadi hallanıb. Belə ki, xalq artisti Agün Kazımovanın qızı İlqarənin bir neçə il əvvəl yayılan videosunda Ramal Quliyev də olub. Sabiq başçı Nizaməddin Quliyev Goranboy rayonunda rəhbər olanda oğluna görə sahibkarlarla da problemi olub. Həmin zaman mətbuat səhifələrində yayılan məlumata görə Nizaməddin Quliyevə rayonda abadlıq işlərini tanınmış biznesmen Müqayis Verdiyevə gördürüb. Bu iş üçün sahibkarın 256 min manat xərci çıxsa da, başçı ona cəmi 100 min qaytarıb. Müqayis Verdiyev qalan 156 min manatı almaq üçün bəzi qurumlara, mətbuata müraciət etdikdən sonra onun başçı ilə münasibətləri pozulmuşdu. Daha sonra Nizaməddin Quliyevin şirkətinin adından edilən dələduzluqla bağlı şikayəti əsasında iş adamı Müqayis Verdiyev həbs edilsə də sonradan məhkəmədə bəraət alaraq azadlığa buraxılmışdı.